Məsələn, əhval ürəyiniz necədir? Necə gedirik seçkilərə? Əhval gördüyünüz kimi. Maşallah, gömrəsiz. Çox sağ olun. Amma çox işləyirsiniz. Dedilər ki, dünən gecə 3-də gedirmişsiniz. Bu vəzifəmiz də əlbəttə o işləməliyik. Çünki müraciətlər daxil olursa, bilirsiniz ki, seçki məcəlləsinin tələbinə görə biz 2 gün müddətində onun haqqında qərar çıxartmalıyıq. Ona görə biz də çalışırıq ki, bütün tərəflərin həm onları dinləyək, sonra onların arqumentlərini rəsmi hansısa təqdim edirlərsə sənədlə, onları toplayaq, onları araşdıraq, sonra özümüz bir neçə dəfə yığışırıq. Bu qərarlarla bağlı ki, hansı qərara gələk, onun bir qərara gələndən sonra artıq demək, komissiyanın icrasına çıxardırıq. Amma bütün proseslər 2 gün müddətində idarə olunmalıdır, təsəvvür ediniz ki. Müraciətlərin mahiyyətə nə durur? Daha çox nədən narazılıqlar var? Bu indiyə qədər məsələn baxdığımız müraciətlərin 40-ı qeydiyyatla bağlı olub. 40 müraciət baxmış qeydiyyatla bağlı. Elə yeri gəlmişkən deyim ki, onun 14-ünü təmin etmişik. Yəni biz elə imkan tapanda çalışırıq təmin edək. Çünki biz gizlətmədən bizim elə ümumi demək neçə illərdə həmişə açıq şəkildə kütlə informasiya vasitələrinin qarşısında biz bir məmnuniyyətlə deyirik ki, mübahisəli olanda ki, namizədin xeyrinə qərar qəbulləmək, onu hətta biz artıq da qanun şəklində keçirmişik. Yəni, bu barədə söhbət olur. Yəni, nəsə mübahisəli olsaq, onu namizədin xeyrinə hədd edirik. İkincisi, o müraciətlər olunduqda və orada nəsə mübahisələndirildikdə, əgər biz hansısa ümumi hisslər öz yerində, amma hökmən gərək onun sənədləşdirilmiş əsası olsun da. Əgər hiss eləsək ki, onun o tərəzinin gözü biri bu namizədin xeyri olan tərəfi ilə bərabər durur, yenə də onun xeyrinə qərar çıxardır. Prezident seçki sərəfəsində mən sizlə müsahibə götürmüşdüm və onda siz yeniliklərdən biri və çox vaciblərindən biri kimi qeyd eləmişdiniz ki, seçki məntəqələrində web kameralar quraşdırılacaq. Bəli, buyurun. Və onda siz demişdiniz ki, növbəti seçkilərdə web kamera quraşdırılan məntəqələrin sayı xeyli artacaq. İndi müqayisə eləsək, onda nə qədər idi, indi nə qədər olacaq? 20% oldu. 20%. 20%. Bəli. Heç bir mərkəz seçki komissiyasında akreditasiyadan keçmədən, Azərbaycana gəlmədən, nə bilim, hansısa bir addım atmadan, elə evində oturmaqla dünyanın istənilən nöqtəsində. Səhərdən axşama qədər müşahidə etmə imkanı yaradırıq. Yəni, bu şəffaflığın ona görə mən deyirəm ki, mövcud elm, texnikanın, texnologiyanın imkan verdiyi zirvəsi də bundan yuxarı heç nə yoxdur. Və 20% rəqəmi, deyilə rəqəmdir ki, o rəqəmi 20% məntəqələrdə müşahidə aparmaqla, xüsusilə də nəzərə alsaq ki, o 20% məntəqələr bütün ölkənin demək, coğrafiyasını əhatə edir. Yəni, o məntəqələrdə müşahidəni aparmaqla artıq seçki haqqında doğrudan da obyektiv fikir demək olur. Yəni, bu dünyada qəbul olmuş standart 15%-20% arası. Beynəlxalq müşahidəçilər elə ona görə bəlkə Azərbaycana gəlib seçkiləri müşahidə eləmək istəmirlər hamısı ki, artıq özlərinin müşahidə eləmək imkanları var. 10 minlərlə, 100 minlərlə desəm ki, o klik deyirsiniz, siz mətbuat işçilər. Belə deyirəm. O dövrlərdə olur bizim saytda, bəlkə də azdır. Özü seçkidən seçkiyə çox alır. Amma herhalde müşahidəçilər gələcəklər. Əlbəttə gələcək. Nə qədər müşahidəçi gözləyir Məzər mənim? Avropa Şurasının Parlament Assambleyası artıq qərarını verdi ki, 35 müşahidəçi göndərəcəkdir. Sonra müxtəlif ölkələrin o parlament nümayəndə heyətlərinin gözlərinə gələcəkdir. Keçmiş Sovet məkanı göz yerində, həm də Şərq Avropanın, Malayziya və digər ölkələrin seçki qurumlarının rəhbərləri, sədrlərini mən özüm şəxsən dəvət etmişəm. Bir neçə seçki ilə məşğul olan seçki sahəsində ixtisaslaşmış təşkilatları, Mərkəzi Seçki Komissiyası biz dəvət etmişik. Bilirsiniz ki, seçki məcəlləsinin tələbinə görə müşahidəçiləri dəvət etmək 3 orqana həval edilibdir və Milli Məclisdir, Xaricilər Nazirliyidir və bir də təbii ki, Mərkəzi Seçki Komissiyası. Onlar da öz tərəfindən dəvətlər ediblər və müsbət cavablar alınıb. Bizə artıq rəsmi məktublar da gəlir, daxil olur və ümumi, əvvəlcədən onu deyə bilərəm ki, coğrafiya baxımından demək olar ki, bütün yer kürəsi əhatə olunur. Avstraliyadan tutuş, Kanadaya qədər, bu şəkildə Yeni Zelandiyadan. Hər yerdən çox nüfuzlu, demək ki, o siyasi xadimlər deyim, parlamentarilər deyim, nə bilim, seçki mütəxəssislər göz yerində mən ona dedim ki, onları dəvət etmişik, böyük nümayəndə heyətlər gəlir. Yerli müşahidəçilərin sayı 10 minlərlə olur. Bilirsiniz, indi artıq 14 mini keçibdir. Çünki bizim seçki məcəlləsinin tələbinə görə ölkə üzrə müşahidə aparmaq arzusunda olanlar Mərkəzi Seçki Komissiyasına müraciət edirlər. Amma konkret dairənin hüdudları daxilində müşahidə aparmaq arzusunda olanlara bir şərait yaratmışıq ki, onlar heç bizə müraciət etməyə bilərlər ilə birbaşa dairəyə müraciət edirlər və biz çalışmışıq ki, bizdəki standart orada da olsun. Yəni, kim müraciət edirsə,
yaşı 18-i çatıbsa səs vermə günü. Onun demək elə müşahidəçi kimi qeydə alınır. Kütlə informasiya vasitələri də ki, bilirsiniz də biz xüsusi onların haqqında şərait yaratmışıq ki, heç ümumiyyətlə bizdə akreditasiyadan keçməyə ehtiyac yoxdur. Əlbəttə bizim Azərbaycan kütlə informasiya vasitələrini nəzərdə tuturam ki, onlar da azaddırlar da bütün əvvəldən axıra da bütün seçkilərin elə bizdən bərabər yəni yaxşı mənada onun təşkil edilib fəaliyyətə keçirilməsində zəhmətləri olur ki, mən elə minnətdarım həmişə bildirirəm. Sizin kanalında xüsusilə. Mən bura gələndə söhbətimizi hazırlaşdım və bəzi narazı olan, onların narazı qaldığı məsələlərlə bağlı sizin rəyinizi soruşmaq istəyirdim. Məsələn, belə bir rəy var ki, ötən seçkilərdə pulsuz efir vaxtı verirlər müxalifət təmsilçiləri, ümumiyyətlə nümayəndələrə, seçkilərdə iştirak edən nümayəndələrə, indi pulsuz efir vaxtı verilmir. Bilirsiniz, əlbəttə mən də arz edərdim ki, verilsin. Yəni, səbəbi nə idi? Yox, niyə belə olur? Olaraq onu biraz qarışdırıldı. O pulsuz efir vaxtını keçən dəfəki parlament seçkilərindəki ilk dəfə 60 dairədən yuxarı Yeni Azərbaycan Partiyasından başqa heç bir siyasi partiyaya namizəd irəli sürmüşdü, qeyd alınmadı, çünki kifayətlə namizədləri olmadı. Seçki məcəlləsinin tələbinə görə də ödənişli efir vaxtı demək 60-dan artıq dairədə namizədi qeyd alınan siyasi partiyalar olanda onlara dəyərin masa şəklində ödənişsiz efir vaxtı demək seçki məcəlləsi tələbinə görə. O ki, qaldı o namizətlərə ödənişsiz efir vaxtı. O, ötən dəfə Mərkəzi Seçki Komissiyasının təşəbbüsü idi ki, devlət də mən çox xüsusilə ölkə rəhbəri birbaşa o təşəbbüs çox yüksək qiymətləndirdi və o büdcədən ona ayrıldı ki, imkan yaratdıq ki, o namizətlər. O məcəllədə sonra qanunun, heç bir qanunda göstərilməyən bir addımıdır. Bəs niyə bu dəfə belə bir təşəbbüs verməyəm? Mən dedim ki, olsun, elə indi təşəbbüs mən çalışmışdım ki, olsun. Amma gördüm, hansı səbəbdən bunu da burada edirdim. Yəni, o, ona heç kəs iddia edə bilməz ki, hökmən olmalıdır. Mən bir adıma gəlir, hətta namizətlərin özlərinə də təşviqət kampaniyası aparmağa ötürü pul ayırmışdılar. Yox, əvvəllər demək bizdə seçki məcəlləsində barədə ki, tələbinə görə demək ki, qeydiyyat almış namizədə 200 manat məbləğində, səhv eləmirəmsə 200 idi. Pul, nədir, devlət büdcəsindən pul ödənirdi. O 2000-ci ilin əvvəllərində, amma 2000-ci ilin ortalarından sonra artıq o seçki məcəlləsindən çıxarılıbdır. Yeri gəlmiş ki, səbəb də oydu ki, o sonra aydın olurdu ki, pul almaq üçün. Bunda çox müraciətlər olur, əlbəttə bu. Yəni, belə xoş əhvalı rühiyyə üçün bunu yada salıram. Gəlin nəzər alsaq 2015-ci ilin seçkiləri xüsusi əhəmiyyətə malikdir. Ona görə ki, Azərbaycanın dünyada artıq güclənən dövlət kimi formalaşıb, onun dostları da bəllidir, artıq düşmənləri də bəllidir. Necə gözləyirsiniz? Bu seçkilərin nəticələrinin tanınması üçün demokratik miqyasda hər hansı bir problem gözləmir bizi? Seçki məsələsi belə məsələdir. Burada əlbəttə birinci göstərici, birinci tələb ondan ibarət ki, Azərbaycan ictimaiyyəti razı qalsın. Biz bunu çox vaxtı niyəsə qabartmırıq. Yəni, bütün dünyada olduğu kimi, istənilən ölkədə olduğu kimi, Azərbaycanda da bizim birinci tərəfimiz ondan ibarət ki, Azərbaycan ictimaiyyəti əmin olsun ki, seçki, yəni seçkinin də mahiyyəti bilirsiniz ki, çoxluğun fikrinin müəyyən edilməsidir də. Çoxluğun fikri üstündə ölkə idarə olunur, icma idarə olunur. Yəni, demokratiya budur. İkinci bir tərəfdə var ki, amma elə də şərait olmalıdır ki, ən zəif səs belə ölkədə eşidilməlidir. Yəni, azlığın səsi də eşidilməlidir. Bax, bu baxımdan hesab edirəm ki, o deyilən qədər axı bizdə problem yoxdur. Heç bir ölkədə fərzələ ki, müxalifətin dediyini iqtidar tərifləmir ki, demək ki, yaxşı deyir. İndi səndən ölkədə... Müxalifət ona görə müxalifətdir. Bizim insanlar elə başa düşür ki, iqtidarda olanlar məsələn, mən demirəm, insanlar hamısı yox, yəni müəyyən... Müxalifət, aponentlər. Belə də bizdə məsələn, hələ bir stereotip fikirlər var axı, biz sovet sisteminin məhsulu yox. Biz elə başa düşürük ki, məsələn, tənqid olunursa, kimsə pis deyirsə, o deməkdir ki, doğrudan elə hər şey pisdir. Amma bu bir, necə deyim, həqiqətdir ki, tənqid olunmayan cəmiyyət yeni su gəlməyən, məsələn, su hövzəsi kimi bir şeydir. Oradakı su getdikcə hansı hala keçir, bilirsiniz də. Məsələn, sovet sistemi gördü, dağıldı. Çünki tənqid yoxdur, hökmən tənqid olmaq. Hökmən ölkədə müəyyən məsələlərə, çünki ideal
Cəmiyyət mümkün ola bilməz. Xalifət düşərgəsində tənqid olunan ikinci məsələ efir vaxtının bahalığıdır. Onu da siz gərək. O sual sizə verir mənim. Bu Mərkəzi Seçki Komissiyasına veriləcək sual deyil. Seçki Məcəlləsinin tələbinə görə Mərkəzi Seçki... Yox, aynı seçki kampaniyasında təşviqat kampaniyası iştirak eləməməsi var da bəyan atılır. Mən konkret siz demirəm, sizin həmkarlar nədir? Bizim hamısı telekanallarımızdır. Seçki Komissiyası ancaq ödənişli efir vaxtından bağlı onun fəaliyyəti ancaq ondan ibarət olmalıdır ki, nəzarətdə saxlamalıdır ki, bütün namizədlərə eyni şərait yaradılıb. Ona görə də o seçki prosesində iştirak etmək istəyən tele, radio kanalları, şirkətləri müəyyən seçkidən əvvəldən artıq bizə demək, təşviqat mərhələsində müəyyən qədər qalmışa qədər, demək, onlar bizə hökmən, siz o qiymət listi deyirsiniz də, o prosesində, onu göndərməlidir ki, bizə nə qədər göndərib, çox göndərib, 40-a yaxın göndəriblər, müxtəlif. Biz ancaq onun nəzarətdə saxlamaq hüququna malikik. Əgər onu pozsalar kimsə və onunla bağlı Mərkəzi Seçki Komissiyasına müraciət daxil olsa ki, belə hal baş veribdir, Mərkəzi Seçki Komissiyası dərhal onu adekvat demək ölçü götürməlidir. Təşəkkür edirəm. Allah köməyiniz olsun. Sizə də uğurlar arzulayırım. Çünki seçkilərdə mən həmişə deyirəm, kütləvi informasiya vasitələrinin rolu müqayisə olunmazdır. Xüsusilə də xalq tərəfindən sevilən telekanallar ki, ANS kanalı da artıq özünün dinləyicisinin, tamaşaçısının formalaşdırmış, oturuşmuş bir kanaldır. Ona görə xahiş edirəm mən də siz seçkilərə diqqətlə yanaşırsınız. Öz əməkdaşlarınıza da bunu məyəm. Bəli, bəli, narad olmayın. Biz bu barədə bütün peşəkar göstəricilərə istinad edib işləyəcəyik. Uğur arzulayıram hər birimizə. Azərbaycanımız üçün yaxşısı olsun, uğurlusu olsun, faydalısı olsun. Sağ olun. Çox sağ olun.